İbrahim peyğəmbər körpə İsmayılı Saraya göstərmək istədikdə, Sara onu görmək istəmədiyini söylədi. Sarada Həcərə qarşı qısqanclıq hissləri oyanmışdı. O İbrahimdən xahiş etdi ki, Həcərlə oğlunu ucqar bir yerə aparsın. İbrahim peyğəmbər çox çalışdı ki, onu bu fikrindən döndərsin. Ancaq Sara inadından dönmədi. İbrahim peyğəmbər çox üzüldü. Çarəsiz qalıb Saranın fikrini Həcərə bildirdi. Sizi buradan aparmalıyam, dedi. Allah İbrahimə yol göstərdi. Südəmər İsmayılı və Həcəri Məkkəyə aparmasını əmr etdi. Həcər Allahdan izinsiz heç bir şeyin olmayacağını bilirdi. İbrahim peyğəmbər ona evdən getmələrini söylədikdə etiraz etmədi. Bunda bir xeyir var, deyə düşündü. Beləcə İbrahim peyğəmbər və Həcər balaca İsmayılı götürüb yola düşdülər. Xeyli yol getdikdən sonra Məkkəyə çatdılar. Buranın dörd bir tərəfi səhra idi. Bircə böyük ağac var idi. İbrahim Həcəri və oğlu İsmayılı bu böyük ağacın altında qoydu. O zaman Məkkədə heç kəs yaşamırdı. Orada su da yox idi. İbrahim onlara bir torba xurma və bir tuluq su verdi. İbrahim üzünü çevirib gedərkən Həcər dedi: Ey Allahın elçisi, sən bizi burada heç kəsin, heç nəyin olmadığı yerdə öz qərarınla qoyub gedirsən, yoxsa bu Allahın sənə əmridir? İbrahim bu Allahın əmridir. dedikdə Həcərin qəlbi rahat oldu. İbrahim yoluna davam etdi. Bir dağın ətəyində dayandı. Üzünü hələ Adəm peyğəmbərin zamanından qalmış Kəbəyə tərəf tutdu. Əllərini qaldırdı və bu duaları oxudu. Ey aləmlərin Rəbbi, mən ailəmi ibadət etməsi üçün Kəbənin yanında yerləşdirdim. Burada nə bir bitki, nə də bir kol var. Onlara bol-bol nemətlər ver və elə et ki, rastlaşdıqları bütün insanlar ailəmi sevsinlər. İbrahim peyğəmbər Həcəri və İsmayılı su və yemək olmayan səhrada qoyub getdi.